Görün, Laçın şəhəri, Zabux və Sus kəndlərində qanunsuz erməni köçkünləri ərazini tərk edərkən ətrafda nələr qalır? Evlər dağıdılır, yandırılır, meşələr yanır, flora və faunaya ciddi ziyan dəyər, infrastruktur obyektləri dağılır. Ermənistan sülhə belə hazırlaşır. Bu paylaşımı Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Twitter səhifəsində ermənilərin Laçın şəhəri, Zabux və Sus kəndlərində meşələri yandırmasına münasibət olaraq yazıb.